Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyi tərəfindən həbs edilən Yehova şahidləri dini sektasının üzvləri İrina Zaxarçenko və Validə Cəbrailova məhkəməyə müraciət edib. Qafqaz İnfonun verdiyi xəbərə görə adı çəkilən şəxslər qanunsuz olaraq din ədəbiyyat paylamaqda təqsirləndirilərək Pirallahı rayon məhkəməsinin hakimi Əkrəm Qəhrəmanovun qərarı ilə 7000 manat cərmələniblər. Lakin onlar istintaq dövründə 11 ay həbsdə qaldıqları üçün hakim cərməni ləğv edib və 2016-cı ilin yanvar ayında İrina Zaxarçenko və Validə Cəbrailova məhkəmə zalından azadlığa buraxılıblar. Zaxarçenko və Cəbrailova həbsdən çıxdıqdan sonra Səbai rayon məhkəməsinə müraciət edərək dövlət təhlükəsizlik xidmətinə qarşı iddia qaldırıblar. Onlar həbs olunmalarına görə dövlət qurumundan maddi və mənəvi zərərin ödənilməsini tələb ediblər. Məhkəmə sekta üzvlərinin iddiasını rədd edib. İddiaçı tərəf qərardan apellyasiya şikayəti verib. İş icraata götürülüb proses Bakı Apellyasiya Məhkəməsinin hakimi Abidin Hüseynovun sədrliyi ilə mayın 23-də davam etdiriləcək.